Salam əziz tələbələr. Bu videoda sizlərlə belə bir Kakuro oyununun zahına baxacağıq. İlkcincə Kakuro nədir, şərtlər nədir ibarətdir. Bunlar yaddımıza salaq, sonra isə başlayaq solumuzun izahına. Kakuro şərtində deyilir, sətirlərin və sütunların əmələ gətirdiyi bloklarda yazılan ədədlər hər biri bir-birindən fərqlidir və onların cəmi özlərini bitişik olan üç bucaqda yazılan ədədə bərabərdir. Bu nə deməkdir? Sətirlərə üzlə baxsaq, A-nın, B-nin və C-nin hər biri fərqli rəqəmlərdir və bunların cəmi 23-ə bərabərdir. Eyni qayda ilə D, E, F hər biri fərqlidir, cəmi 10-a bərabərdir. Eyni qayda ilə K, M, e N-in cəmi 19-a bərabərdir və hər biri bir-birindən fərqlidir. Eyni qayda sütunlar üzrə də ödənilir. Yəni A-nın, D-nin, K-nın hər biri bir-birindən fərqlidir, cəmi 10-a bərabərdir. B-nin, E-nin, M-in cəmi 18-ə bərabərdir. C-nin, F-nin, N-in cəmi 24-ə bərabərdir. İndi isə başlayaq sualımızın həllinə. Və bir də bunu qeyd eləyim ki, nə anlamına gəlir bu? Məsələn, mən burada 5 yazmışamsa, bu 5-in yerləşdiyi sütunda və ya sətirdə 5 yaza bilmərəm. Baxın, bu xanalarda 5 yaza bilmərəm. Yerdə qalan bu xanalara əgər ehtiyac olarsa 5 yaza bilərəm. İndi isə başlayaq sualımızın izahını. Deməli, əziz tələbələr, bu sonları həll etmək üçün bizim ipucu rəqəmlərimiz var. Baxın, 24, 24-ün bir versiyası var. 24. 24-ü bir-birindən fərqli hansı rəqəmlərin cəm şəklində göstərmək olar? Yalnız və yalnız 9, 8 və 7-nin cəm şəklində göstərmək olar. Başqa cür mümkün deyil. 23. 23-ün də bir versiyası var. 9, 8 və 6. 22-yə gəlsək, 22-də iki versiya olacaq və növbəti gəlsəy versiyalar artır. Burda ən sonda 7 üçün də bir versiyamız olmuş olacaq. 1-in, 2-nin və 4-üncəmi kimi göstərəli və son olaraq 1-in, 2-nin və 3-üncəmi də 6 vermiş olacaq. Yəni bunlar bizim üçün oldu ipucu ədədlər. İndi isə başlayaq sualımızın izahına. Baxın, burada biz 24-ü görürük. Burada 24 varsa əgər, demək ki, C, F, N bu xanalara 9, 8 və 7 yazmalıyam. Gəlin həmin sütunun aşağısından 9, 8 və 7-ni qeyd edəyək. Növbəti. Burada 23-ü görürük isə tələbələr. Demək ki, A-nın, B-nin və C-nin yerinə yazmalıyıq 9, 8 və 6-nı. Gəlin burdan qeyd edək. 9, 8 və 6. Sonra indi bunları necə yerləşdirəcəyi? Baxın, tutalım ki, mən burdan, burada 10 var. Burada yazacağam D-nin, E-nin və F-nin cəmi 10 olmalıdır. Mən əgər ki, bura yazsam 9, yerdə qalır d ilə y, d ilə y-nin isə cəmi 1 eləməlidir. 1 eləməsi üçün mən bunun birinə 0, birinə 1 bir yazmalıyam. Bu isə mümkün deyil, çünki mən 0-dan istifadə etməyəsəm sualın şərtində deyilib. Sualın şərtində bunu da qeyd eliyib ki, yazaq burdan 0-dan istifadə olunmur. Yəni 9-u 10 üçün bura yaza bilmirəm. Növbəti, əgər mən bura 8 yazsam, bunların cəminin 10 eləməsi üçün bu ların ikisinin cəmi 2 eləməlidir. Plan də cəminin ikələməsi üçün mən bunun birinə 2, birinə 0 sıfır yazmalıyam. 0-ı istifadə etməyəcəm və yoxsa hər birinə 1 bir yazmalıyam, o zaman da təkrarlanma olacaq. 8 də yaza bilmirəm. O zaman bir versiyamız qalır ki, mən bura yazmalıyam 7. Aha. Mən 7-ni bura yazdımsa, əgər yerdə qaldı, e, nəyə baxacam? Gəlirəm bu ona baxmağa ona baxsam eyni qaydayla bayaq dediyimiz qaydayla onun aşağısında 8-i yaza bilmirəm və 9-u yaza bilmirəm çünki həmin şərtləri bayaqları qeyd etdim. O zaman bu xana üçün də yalnız və yalnız qalır 6. 6-nı bura qeyd etdikdən sonra nəni yəririk? Baxın, mən bu xanalara yazmışam. Deməli burada 6 yazmışam. 6-nın D-nin və K-nın cəmi 10 eləməlidir. 10 eləməsi üçün D-nin və K-nın cəmi 4 eləməlidir. 4 eləməsi üçün də Mən bunların hər birinə 2, 2 yaza bilmərəm. O zaman təkrarlanma olacaq. Neynəyərəm? Birinə 1 bir yazmalıyam, birinə isə 3 yazmalıyam. 3-ü bura yaza bilmərəm, çünki bura 3 yazsam, avtomatik bura 0 qalır. O zaman neynəyərəm? Bura 1 yazaram, bura isə 3 yazaram. Avtomatik bura 3 qalacaq 2. Sonra növbətini neynəyərəm? Baxın, mən burada növbəti ə e, baxsam 18. Mən bura 9 9 yazsam əgər ödəyərmi? Gəlin 8-i yoxlayaq. Çünki 8 ödəməyəcək. Əgər mən bura yazsam 8-i 8-in və onun cəmi, 2-nin cəmi 10 eləmiş olacaq. Və növbəti mən m üçün də 8 yazmalıyam ki, bunların üçünün cəmi 18 eləsin. Bunun, bunun, bunun cəmi 18 eləsin. O zaman da m-nə b-nin qiyməti 8 olsa təkrarlanma olacaq. Yəni mən bura 8 yaza bilmərəm yazıram nəyi? 9-u. Bura 9 yazdım. Sonra bura avtomatik qaldı 8. Növbəti bura üçün qaldı. 7-ni və 8-i istifadə elədimizə demək ki, burada olacaq 9 və 3 və 9-un cəmi, bunların cəmi eləyir 12. 19 eləməsi üçün bura içində yazıram 7. İndi isə gəlin nəyə? Bizdən soruşduğu ifadənin qiymətini hesablayaq. Bu ifadənin qiymətini hesablasaq B-nin B üçün biz burada tapmışıq 9, C üçün tapmışıq burada 8, D üçün tapmışıq 1, E üçün tapmışıq 2, K üçün tapmışıq 3, N üçün tapmışıq 9, A üçün tapmışıq 6, F üçün tapmışıq 7 və M üçün də tapmışıq 7. Bu ifadələri də hesablasaq, baxın, 9-un üzərinə 8 gələrəm 17, üzərinə 1 18. 2 20 23 32 32-dən də bunların cəmini, yəni 32-dən də çıxsam bunların cəmini yerdə qalanacaq 12. Yəni imsana düzgün cavab olacaq D variantı. Sağ olun.